Hörmətli vətəndaş, 80 il davamı, birinci istəyiş ki, mən 24-cü il, 6-cı ayının 17-ci günü əbdüqü cümə vətəndişim. Növbətdə siləqə mən sözləydiğən leksiyə, pəvqolad leksiyə, sizgi münasibətlik Məsləncüngü Kompartiyasının zulmü, sistemleri, diktaturisi, basturisi, Uyğur qırğınçılığı asıda yaşavatqan məzlum millətlə, Tibetlə və Uyğurlar üçün həmşündaq bir başlanış. Mən bunu eytimən ki, tünigin dedik ki, başlandı dedik. Bugün deyimiz ki, hem de başlandı. Resmi başlandı. Amerika Qoşma Ştatları hükümeti, Amerika Qoşma Ştatları dövlət məclisi, Tibetlə doğrusu da 6-cı ayının 12-ci günü bir qanun layihə maquldu. Vətəndaşım, mən şunun əsasını, şu material əsasını şuna deyimən ki, başlandı. Tibetlərinin təqdirdə özgürüş buluduğun dövr başlandı. Uyğurlarının təqdirdə özgürüş buluduğun dövr başlandı. Mən yəqin dışında deyən idim, Qarağanda Uyğuristanda bir özgürüş buluduğun döktürdü. Çünki Orta Asiyadakı məlum dövlətlə və məlum millətlə Uyğuristanın hazırqı və tarixi əhvalıqı nəzər taşlaşqı başladı. Yəki uydurub, bir nümiləni deyişki başladı, deyən idim vətəndaş. Bugün 6-cı ayının 12-ci günü Amerika Qoşma Ştatları, Avam Palatası və Kimeş Palatası mı? 5-ci ayının 29-cu günü maqulluğun bir parça qanunlayı bugün Amerika avazı Xitay Tel proqramımızda ilan qılındı. Biz əvvəl siləgə bu materialını tapşırıb bulub ənadiyyikən vaxt yes təhlil qılımız. Bu misli materialının üzü siləgə təhlil buludur. Onun da əvvəl şu nəsini istinləgə salay ki, vətəndaşım. Şikimən şükür mü? Birinci ili, üçüncü ayının 18-cü gün Aliyask söhbəti. Cüngo, Amerika söhbəti. Asallıq millətlə Uyğur, Hong Kong, Tibet məsələri bu üçü söhbət, Tayvan məsələsi bu üçü söhbət. 7-ci ayının 21-ci günü Xu Zilid, Cüngunun reisi, Cüngunun xəy partiya sekretari Xi Jinping. Həmmi işini taşıb edib, tuyuqsuzda 7-ci ayının 21-ci gündə Tibet Lixasa şəhrində peyda oldu vətəndaş. 2022-ci ilin 7-ci ayının 1-ci günü Şanqanda peyda bulub, yəni Şanqanın xatırlanış mərasimini təbrikləyən bulub, Hong Kongda peyda bulub, 1-ci günü qayıb bulub getkən rəis Xi Jinping, müstəmləkə Uyğuristanı gəlib 14 gün məşğulat ilə şüğullandı. Xizmətdə şürüş və uğurlaşdırış ilə şüğullandı. Şinhuaşı çandırıb qoymasıq üçün 3 gün dedi, əməliyyəti 14 gün müstəmləkə Uyğuristanda xizmət təşürüş elib badəyə vətəndəşəm. Xodışındaq rəis Xi Jinping, 2023-cü ili 8-ci ayının 22-ci günü Cənubi Afrika 6-kisək 5 dövlət üzrünə qatnışı yetib gəlgəndə, Şunda qismətlik, şunda təqdirlik və yəkə təqdir bu üçü uğurlaşdırılığın vaqə qismətlə bu üçü təşkilləngən bir komediyə. Vətəndaş, 2023-cü ili 8-ci ayının 22-ci günüdür Cənubi Afrikada yüzbədi. Bunun bir cümləsi, bir dövlətinin reisi, yəni Cümhur Xalq Cumhuriyyətinin reisi Xi Jinping özünün tərcümanını yetiləb zalqı kirəlmədi. Tərcümanını işinin sırtıda qaldırıb qoydu. Üzü kirişki məcbur boldu. Zalqa üzü kirişki məcbur boldu. Tərcümanı sırtı qaldırıldı. Acayip uğurlaşdırış. Qudretlik bir koç. Sən, yəni birisi, yəni birisi, o, bu. Cunaxay Buk, o, Kremil, təqabül turalaydıqan köç əməz ki, bu köç acayib qudretlik bir köç. Allah, nusrət ata qılğan bir köç. Rəis Xi Jinpingni Cənubi Afrikada əni şündə kütüb aldı vətəndaş.
Bırak yani şuna da ilgili neymiş yüz be de. 8. ayının 27. günü uçup börüp Müstemliki Uyghuristan'dan payitahtı Ürümçü'ye düştü. Esle kaydı bu üçü Beijing'e giriş gerekirdi ya. Kelelmedi. Bir vasıta uçup börüp Müstemliki gubernatoru ülke Uyghuristan'dan payitahtı Ürümçü'ye düştü. O yerde hizmetlerini tekşürdü. Hizmetlerini uğurlaştırdı. Yani de gidelim 14 gün. Şuna da haber tepin ki 14 gün. Bugün hem de muşu tarihi ceryalarını, muşu vakalarını birbirlep tizip geldik. Hem de tizip gelip ahırı kegen de tüvendi sile anlay sile ki, ben sile ki sözleymen ki, mazumun da vatandaşım. Amerika Koşmuş Ştatları, Devlet Meclisi, İki partiye mensupları kilebrepte Hindistan'ı ziyaret kılıdı. Hem de Tibet'nin ruhani daisi Dalai Lama ile görüşüdü. Mazur'da haber 6. ayının 17. günü Amerika Avaz'ın Xtaytil programı ilan kılındı. Haber mundak başlandı. Materyalini tapşırımız 3 parça liksiye vatandaş. Dikkat vatandaşı. Washington. Amerika Koşmuş Ştatları Devlet Meclisi Avam Palatası Taşkı Münasebetler Komiteti Reisi Cumhuriyetçiler Partisi mensubi hem Avam Palata azası Michael McCaul Kilerep'te Amerika Koşmuş Ştatları Devlet Meclisi partiye grohladın alkıgan vekille ümükünü başlap Hindistan'a ziyaret kılıdı. Hem de Tibet'in sergardan hükümeti turuşluk ülke daramsalığı verip Tibet'in ruhunu daisi Dalai Lama ile görüşüdü. Demokratlar Partisi mensubi Avam Palatası'nın sabık başlığı Nancy Pelosi hanım bu vekille ümüğünün yani bir nefer azasıdır. Reuters agentligi Tibet Memuriyet Merkezi'nin bir nefer emeldarının sözlerinden nakıl keltirip mundaq görsetti. Reis Michael McCaul, sabık Avam Palata başlığı Nancy Pelosi hem de Amerika Koşmuş Ştatları Devlet Meclisi vekille ümüge bütün azalır 6. ayının 18. günüden 19. günü geçe Hindistan'ın cenubudaki Daram salağa verip 88 yaşlı Dalai Lama ile görüşüdü. Reuters agentliğimin de görsetti. Amerika Koşmuş Ştatları Devlet Meclis Vekille Ümüge Daram salağını ziyaret kılıp uzun ötmeyi. Dalai Lama Amerika'yı kilip tibbi organlarda davalanıdı. Dalai Lama Amerika'da davalınış mezgili de Amerika Koşmuş Ştatları emeldarları bilen görüşem de yok. Tehi bu taraf uçgenmez. Amerika Koşmuş Ştatları Devlet Meclisi azaları Daram Salani daimi ziyaret kılıp turganda Nobel Tinçlik mukafatının lauriyantı yaki sahibi Dalai Lama'nın Dalai Lama'nın Tibet'nin tili ve medeniyetini koğdaş cihetti ki Allah idliklerini ve halkara kollaşkı erişmekçi bulup armay, talmay, küreş kılıçlarını yukarı derecede bahalıgan idi. Beycan, Tibet'nin til ve medeniyet alayidigi buzgunçılık kılganlığını inkar kılgan. Hem şundakla Dalai Lama en hatarlık Tibet müstakilli bilen şuğullanıcı deyip atıgan idi. Reuters agentli haber kılıp yani mundak görsetti. Amerika Koşmuş Ştatları Devlet Meclisi Vekille Ümüge Hindistan'ı ziyaret kılış mezgili de Amerika Koşmuş Ştatları hükümetinin yok yine Amerika Koşmuş Ştatları hükümetinin yokur dercilik emeldarlarından teşkillengen Bir vekille ümüğümü Hindistan'ı ziyaret kıldı. Vekille ümüğü şükür. Bir devlet meclisinin McCaul, Reis McCaul, Mike McCaul, andın sabık palata başlığı Nancy Pelosi hanım. Bir vekille ümüğü. İkincisi andı Amerika Koşmuş Ştatları'nın hükümet vekille ümüğü. Kaltıs kaltıs vatandaş.
Dikkat kılın ha bu işlere, kalçışlar bu cuma. Körsetti Amerika Koşmuş Tatlı Devlet Meclisi vekilleri ümidi Hindistan'ı ziyaret kılış mezgilinde yine Amerika Koşmuş Tatlı hükümetinin yokur dercilik emeldarlardan teşkillengen vekilleri ümidi hem Hindistan'ı ziyaret kılıdı. Hindistan'ı ziyaret kıldığan Amerika hükümet vekilleri ümidi cümleden Aksaray'ı devlet bihatterliği bu yiçe Prezident Joe Biden'ın meslekçisi Jack Sullivan aleyhşerini ve Amerika Koşmuş Tatları devlet mehkimesi Maun devlet şakatbi Kurt Campbell Allah vatandaşlar Prezident Joe Biden hükümetinin yukarı derdilik emeldarlarından teşkillengen bir ümek. İkinci ümek, onu Hindistan'ı ziyaret kıldı. Reuters agentliği yanımında kürsetti. Amerika Cungu stratejilik rikabetinin gün sayın keskinleşiğe geçip, Washington izcil halda yeni dihli bilen bulgan hemkarlık münasibetini yukarı götürüşke. Tereşkallık görüşüp geldi. Devamını anlayacağız. Hürmetli vatandaş.